Bəzi insanlarda antitelər yarana bilər. Bəzilərində ümumiyyətlə antitel yaranmır da bilər. Təkcə vaksinasiya olunmuş vətəndaşlarda yox. COVID-19-a yoluxub sağalan bəzi insanlarda da xəstəliyə qarşı müəyyən bir immunitet, yəni antitəl yara na bilər. Lakin bu o demək deyil ki, həmin şəxslər vaksinasiyadan imtina etməlidir. Təbibin işçi qrupunun üzvü, həkim infeksionist Vüsalə Yaşarın sözlərinə görə, xəstəliyi yüngül və ya ağır keçirməsindən əsla olmayaraq, bəzən xəstələrdə antitəl yaranmıya da bilər. Yəni bu məqam vaksinasiyadan imtina üçün səbəb deyil. Dəqiqən çox xəstələrdən aldığımız suallardan biri budur ki, mən antitelərimi yoxlatmışam, məndə pozitivdir antitelərlərim var. O zaman mən peyvənd olunmaya bilərəmmi? Tam əksinə, antitelərimizin hansı titrdə qoruyucu olduğunu bilmədiyimiz üçün, bu qoruyuculuğun nə qədər davam etdiyini bilmədiyimiz üçün mütləq şəkildə vaksinasiya olunmaq lazımdır. Ümumiyyətlə vaksinasiyadan öncə antitel testi, yəni antitelərin baxılmasına ehtiyac yoxdur. Antiteləriniz ola-ola da vaksinasiya oluna bilərsiniz ki, bu zaman sizin nə qədər Çox anti-teliniz olarsa bir o qədər COVID-dan qorunmuş olacaqsınız. Vüsalə Yaşarın sözlərinə görə, hər bir vətəndaş vaksin vurdurmadan öncə həkim müayinəsindən keçməlidir. Bunun üçün vaksinasiyanın həyata keçirildiyi bütün tibb məntəqələrində xüsusi otaqlar ayrılaraq ora həkimlər cəlb olunub. Mütləq xəstə ilə həkimin kontaktı olur, onu sorğu-sual eləyir, şikayətlərini dinliyir, narahatlıqlarını dinliyir. Əgər bir şey görsə, təbii ki, xəstəni müvəqqəti olaraq vaksinasiyadan uzaqlaşdıracaq. Ehtiyac yoxdur xəstəni detallı Uziya salmağa, qan analizi almağa. Vaksin inaktiv oldu olduğu üçün və çox da ciddi bir yan təsirləri olmadığı üçün, çox ciddi bir əks göstərişləri olmadığı üçün, yəni xəstə bu dəqiqə e, çox ağır bir xəstə deyilsə, ona vaksin heç bir zərər verməyəcək. Həkim infeksionist deyir ki, hətta xroniki xəstəliyə olan insanlar belə vaksin vurdurmalıdır. Çünki onlar koronavirusa yoluxsalar, xəstəliyi daha ağır keçirərlər ki şəkərli diabetim var, yüksək təzyiqim var, xroniki xəstəliklərim var. Ümumiyyətlə bu xəstəliklər səbəbdir ki, insanlar vaksinasiya olunsun. Xroniki xəstəliklərin kəskinləşmə dövründə olmamalıdır xəstə. Qeyd edək ki, hazırda yaşı 18-dən aşağı olan uşaqlar, hamilə qadınlar və xəstəliyi hazırda keçirən insanlar vaksinasiya olunmur. Xroniki xəstəliklərin kəskinləşmə dövründə olanlara və ximioterapiya qəbul edən onkolooji xəstələrə isə peyvənd müvəqqəti olaraq vurulmur. Ülkar Qasımqızı, Nizami Rəsulov, Xəzər Xəbər.